Mənim əziz, sevimli, varlıqları ilə dünyaya işıq saçan, xoşbəxtlik yayan, şirin körpə fidanlarım, əziz şagirdlərim, 1 iyun Dünya Uşaqlarının Müdafiəsi Günü münasibəti ilə sizi və sizin timsalınızda bütün dünya uşaqlarının bayramını ürəkdən təbrik edir, sizə qayğısız, müharibəsiz, sevgi dolu, sevinç dolu həyat yaşamağı arzu edirəm. Arzu edirəm ki, hər biriniz ailənizin, sevdiklərinizin qayğısı, sevgisi və diqqəti əhatəsində şən və xoşbəxt böyüyəsiniz. Dərslərinizi yaxşı oxuyub, sevərək seçdiyiniz peşələrin sahib olasınız və seçdiyiniz peşənizlə hər zaman xalqımızın, vətənimizin keşiyində layiqlə dayanıb, yəni fəxr edə biləcəyimiz övladlar olasınız və hər zaman öz işinizlə, öz amalınızla uşaqların xoşbəxt və şən böyüməsi üçün öz tövbənizi verəsiniz. Mən sizə buradan demək istəyirəm ki, mən sizi çox, lap çox sevirəm. Sizi bağrıma basıram, sizi öpürəm. Siz mənim şirin, dəcəl, sevimli şagirdlərimsiniz. Hər zaman yalnız və yalnız sizin xoş sədalarınızı eşitmək diləyi ilə bir daha bayramınızı təbrik edirəm və sizi öpürəm. Yeah.